Ümumdünya Səhiyyə Təşkilatının apardığı araşdırmalardan məlum olur ki, siqaret çəkən hər 10 gəncdən 5-i ancaq siqaret, ikisi gündə 1-2 dəfə, ikisi 5-10 dəfə, biri isə daimə nəşə çəkir və həmin şəxs bir neçə ildən sonra ağır narkotik maddələrin istifadəçisinə çevrilir. Belə gənclər əvvəlcə yaxın dostlarını, yoldaşlarını, daha sonra qohum və qonşularını narkotik maddələrin istifadəçisinə çevrirlər. Narkomaniya psixomatik xəstəlik sayılır. Yəni bu həm başın, həm də bədənin xəstəliyidir. Rəsmi məlumata görə Azərbaycanda 28 min qeydiyyatda olan psixoaktiv maddə qəbul edicisi var. Ekspertlərin fikrincə, real sayı 300 mindən artıqdır. Onlar narkotikadan asılı şəxslər hesab olunur. Həmin xəstələrlə bir yerdə yaşamaq məcburiyyətində qalan, hər gün əsəbləşən, yuxusu pozulan şəxslərə tibbi dildə müştərək asılı şəxslər deyilir. Onları toplasaq çox böyük bir rəqəm alınır. Məlumata görə bu virusa yoluxanların 35%-ni tələbə gənclər təşkil edir. Rəsmi statistikaya görə Azərbaycanda yaş senzi 30-dan 17-yə düşüb. Bəzi bölgələrdə isə narkomaniya cavanlaşaraq 14-15 yaşa keçib. Narkotika düçar olan yeni yetmələrin 14%-ində isə daha tez. İlk dozanı qəbul etdikləri andan asıllıq yaranır. Azərbaycan, Əfqanistan və İrandan Avropa və Rusiya narkotik maddələrin qanunsuz daşınması üçün ən ucuz və ən qısa yol kimi dəyərləndirilir. Bu yolla hər il 11 tona qədər heroin keçirilir. Mərkəzi Asiya Regional İnformasiya və Əlaqələndirmə Mərkəzinin məlumatına görə, Azərbaycanın hüquq mühafizə orqanları 2011-ci ildə 557 kg narkotik maddəni qanunsuz dövriyyədən çıxarıb və 2341 nəfər narkotik qaçaqmalçılığında günahkar bilinərək həbs edilib. 2012-ci ildə gömrük orqanları tərəfindən 87 fakt aşkar olunub və 137 kg narkotik zərərsizləşdirilib. 2013-cü ildə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar 133 fakt aşkarlanıb. Bu faktlar üzrə 135 kg narkotik dövriyyədən çıxarılıb və bununla bağlı 152 nəfər həbs olunub. Narkodillerlər həmişə yeni yetmələri və gənc qadınları qurban seçirlər. Çünki onları həm virusa yoluxdurmaq, həm də əhatə dairəsini genişləndirmək daha asandır. Azərbaycan Respublikası Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komitəsinin məlumatına görə 2007-2012-ci illər ərzində hüquq mühafizə orqanları tərəfindən narkotiklərlə mübarizə sahəsində 17.095 fakt aşkarlanıb və qanunsuz dövriyyədən ümumi çəkisi 11 tona yaxın müxtəlif növ narkotik maddələr çıxarılıb. Cinayətə görə 14.143 nəfər məsuliyyətə cəlb edilib. Bu problemin görünən tərəfidir. Bəs neçə nəfər yeni yetmə, gənc bu virusa yoluxub? Bilinmir. Onları sağlam həyata qaytarmaq üçün neçə illər gərəkdir? Bu da məlum deyil.